Bir qədər əvvəl İstanbulda, Lotogulinin iştirakı ilə keçirilən toy mərasimindən sonra qanuni oğrular arasında sxotka keçirilib. Müsavatkomun Rusiya kütləvi informasiya vasitələrinə istinadən məlumatına görə, Nika Gagrinskinin toyundan sonra Quliyə yaxın qanuni oğrular bir yerə yığışaraq öz aralarında oğru dünyası ilə bağlı bir sıra qərarlar qəbul ediblər. Sonda 3 qanuni oğrunun Revaz Ubilova, Vasoglu Batumskinin və Lesko Galskinin oğru adına xitam verilib. Məlumata görə hər 3 oğru mərhum Rövşən Lənkiranskinin klanına daxil idi. Onlardan biri Revaz Ubilova oğru aləmində ən gənci idi. 25 yaşlı Revazı Lənkiranski şəxsən taclandırmışdı.